Əziz kanal izləyicilərimiz, bu gün Şuvalan qəsəbəsində Azal Arenanın yaxınlığında yerləşən gözəl bir bağ evini sizə təqdim edəcəm. 4 çot yarımda kupçalıdır, ev sahibi tərəfindən təcil olaraq satılır. İndi keçək, mən sizə evlə tanış edim. Baxın, hörmətli izləyicilərimiz, bu bağ evimizin həyətidir. Müxtəlif növ ağaçlar və güllər burada var. Ümumi sahəsi 4 çot yarımdır. 2 mərtəbəlidir. Kupçası var. Ev sahibi tərəfindən təcil olaraq satılır. Bu bizim bağımızdır. Gördüyünüz kimi. Sağ tərəfdən görürsünüz, burdan yay mətbəxi var. Mən onunla sizi tanış edəcəm biraz sonra. Baxın, buranın əvəzli bir yeridir. Bura belə bir yay mətbəxidir. Yer aqlay döşəmədir. Baseyni var. Su quyusu var. Bura gələn su şirin sudur. Keçəm, mən sizə göstərim. Baxın. Çox gözəl bağ evidir. Şüvəlan qəsəbəsində Azal Arenanın yaxınlığında yerləşir. Buradan soldan isə hamamdır. Və sanuzeldir. İndi keçək. Daxil olaq evə. Mən evi sizə təqdim edim. Baxın, əziz izləyicilərimiz, bu həyətidir, daxil olaq evə. Gördüyünüz kimi, bura bir dəhlizdir. Və soldan belə bir gözəl qonaq otağıdır. Polu parkettir. Hər bir otaqda isti polu var. O cümlədən də sanuzellərdə. Gördüyünüz bu əşyalar da əzizləyəcəyimiz qalır. Yəni, ev əşyalı olaraq satılır. Qiymətini mən biraz sonra qeyd edəcəm. Baxın. Sağ tərəfdə burada mətbəx yerləşir. O cümlədən də mətbəxin də isti polu var. Baxın. Bütün əşyalar qalacaq. Paltaryan maşındır, peçdir, qabiyan maşındır. Hamısı qalacaq əzizləyicilərimiz. Birinci mərtəbədə sağdan burada belə bir geniş sanuzel yerləşir. Baxın. Burada gördüyünüz bu tikili hissəyə qədər hamısı isti poldur. Bura isə kladovkadır. Belə bir qaldıq qəncə atılıb.
Qalxaq, mən sizə ikinci mərtəbəni təqdim edim. Buradan birinci mərtəbənin dəhlizinə belə bir görüntü var. Baxın, əzizləyicilərimiz. İkinci mərtəbəmizdə 3 dənə otaq, 1 dənə sanuzel nəzərdə tutulubdur. Birinci otaq burada solda yerləşir. Baxın. Gördüyünüz kimi pol təmiz parketdir. Təmir də çox keyfiyyətli təmir olunur. Ev sahibi buranın tikinti şirkətinə tikdiribdir. Təmirində bahalı və keyfiyyətli tikinti materiallarından istifadə olunubdur. Bu ikinci bir otağımızdır. Baxın, izləyəcəyiniz. Çox keyfiyyətli təmir olunubdur. Bundan içə belə bir sanuzeldir. Aksesuarlar var. İndi daxil olaq. Üçüncü otağı sizə təqdim edəm. Baxın. Kondisioner, kombi, qazı, suyu, işığı, hər bir şey var. Bütün lazım olan şəraiti və avadanlıqları ilə təchiz olunubdur. Əzizləcilərimiz, bağ evi 4 sot yarımdadır, tam qubçalıdır, ev sahibi tərəfindən satılır. 4 otaqlıdır, 2 mərtəbəlidir, mərtəbələr arası karkas betondur, çox keyfiyyətli tikilidir. Qiyməti 175 min manat deyilir, lakin real alıcı olarsa qiymətdə razılaşmaq olacaq. Ekranda çıxan nömrələr ev sahibinin nömrəsidir. Əlaqə saxlayıb tam ətraflı məlumat əldə edə bilərsiniz. O cümlədən videonu bəyənməyi, paylaşmağı və rəylərinizi bildirməyi unutmayın. Diqqətiniz üçün təşəkkür edirik.